Hər kəs salam. Bu dərsimizdə biz pointerlar haqqında məlumat alacaq. Pointerlar bizim dil tərcüməsi əslində adı göstəricilər kimi olur və pointerlərin nə işə yaradığını başa düşmək üçün belə bir şəkillə başlayacağım ki, biz yadınızdasa əvvəlki dərslərdə belə bir şey bölmüşdük və bura code section demişdik, bura stack demişdik, bura isə heap demişdik. Qısaca adlarını isə bura code section, bura stack, bura da heap. Və indi bu dərsdə mən bir şey demək istəyirəm ki, proqramçı daha çox, daha doğrusu bizim birbaşa əksesimiz olan yer, yaddaş bölmələri, baxın, bu iki dənəsidir. Bu iki dənəsində biz birbaşa olaraq əlimiz çatırıq, onun içindəki istənilən şeyi işlədə bilirik. Amma bu hissə isə biraz dolayısı yolla əldə edilə bilir. Və bu hissəyə çata bilmək üçün, yəni belə deyək, heap-dən istifadə edə bilmək üçün bizim pointerə ehtiyacımız var. Yəni pointerin bir məqsədi heap-dən olan, belə deyək, lazım olan şeyləri götürmək üçün, istifadə etmək üçün lazımdır. İkinci məsələ, məsələn, bizim proqramda ola bilər ki, biz komputerin yaddaşında olan hər hansı bir fayl oxumaq lazım olsun, internetdən hər hansı bir şey götürmək lazım olsun. Bu halda biz yenə də pointerlərdən istifadə eləməli olacaq. Yəni, ikinci bir məqsəd ola bilər ki, biz resurslardan istifadə eləmək istəyirik. Bu halda da biz pointerlərdən istifadə eləyəcəyik. Və pointerlərdə bir sıra mövzular, bir sıra xüsusiyyətlər var ki, bunları demək istəyirəm. Bunu daha bir qısa şəkildə çəkək. Bu bizim kod blok və bu da ikisi. Tutaq ki, biz əvvəlcə ümumiyyətlə sintaksi görək bu necə yazılır ümumiyyətlə. Biz normalda dəyişəni belə yaratmışdıq. Int a bərabərdir 5. Biz bunu yazanda main içərisində bu main üçün bir dənə activation record yaradır və bunun içərisində a adlı dəyişən yaradıb qiymətini 5 verir, adını da a qoyur. Və tutaq ki, bu a dəyişəni, bu a dəyişənin əslində bu dəyişən adları heksadesimaldan işarə olunur. Məsələn, tutaq ki, deyək ki, bunun yaddaş ünvanı 200-dür. Yaddaş ünvanı, yəni yaddaşı tutduğu ünvan. Əslində, yaddaş RAM-da bizdə belə bir neçə xırda-xırda kvadratlara bölünür, belə deyə bilərik, kvadratlara bölünür və hər bir kvadratında bir nömrəsi var. Məsələn, bu 200-dür, bu 201-dir, bu 202-dir, məsələn. Və hər bir qutuya da sığışan qədər materialları qoyulur. Tutaq ki, bunun yaddaşın ünvanı 200-dür, məsələn. Pointerin məqsədi, pointerlar ümumiyyətlə digər bir məqsədi, dəyişənin özünü yox, dəyişənin yaddaşına müraciət edir, dəyişənin yaddaşına özünü satır. Ümumiyyətlə, pointer yazmaq lazımsa, məsələn, A-nın pointerini yazmalıyamsa, tip eyni olmalıdır, yəni int olmalıdır. Tipər mütləq eyni olmalıdır. Pointer olduğunu bildirmək üçün ulduz işarəsi qoyuram. Və adını qoyaq, məsələn, B olsun, tutaq ki, adı. Bu zaman burada bir dənə B adlı pointer yaradıldı. Bu da bu neçə, məsələn, kompilyatordan sonra neçə byte yer tutursa, məsələn, 2 byte yer tutursa, bu da eyni ilə 2 byte yer tutur. Və burada bir dənə B adlı pointer yaradıldı. İndi amma bu heç yana işarə eləmir. Bu, məsələn, 201-ci yerdədir və al-hazırda içində 0-dir, heç yana işarə eləmir. Çünki bunun qiymət verməmişik. Qiymət vermək üçün ya birbaşa burada da verə bilərik, ya da ki, belə eləyə bilərik. B bərabərdir. Ampersand A. Bu ampersand A, ampersand ümumiyyətlə biz görəcəyik referans mövzusunda da ampersandın işarə məqsədi yaddaşı götürməkdir. Yəni A-nın yaddaşı haradır? A-nın yaddaşı 200-dür. Deməli bu B özündə əslində A-nın qiyməti 5-i yox, yaddaşını saxlayacaq, 200-ü saxlayacaq. Bu bizə nə verir ümumiyyətlə? Bu nəyə görə lazımdır? Məsələn tutaq ki, bu B-yə biz A-nın yaddaşını atdıq. Deməli bu B-nin A-ya əl çatandır. Yəni A-nı bu modifikasiya edə bilər. Məsələn necə modifikasiya edə bilər? Mən B-yə çatmaq üçün belə edirik. Biz B-nin qiymətini dəyişmək ulduz B deyirik. Əgər biz B-yə nəsə bir dəyişiklik eləmək istəyirsə, ulduz B deyirik. Biz B-nin özünü çağırsa bu yaddaşını gətirəcək. Yəni 200-ü göstərəcək bizə. Yəni mən ulduz B ilə deyəndə bu əslində deyirlər buna dereferencing deyirlər. Və bu referencing vasitəsilə biz ulduz B deyərək B-nin qiymətinə çatırıq. Və buna məsələn tutaq ki, mən deyirəm olsun 10. Bu o deməkdir ki, ulduz B. Ulduz B əslində B-nin qiymətinin hardan idi? A-dan idi əslində. Yəni bu A-nın qiymətidir əslində. A-nın qiymətini özünə saxlayır. Bu A-nın qiymətini dəyiş 10 elə. Yəni belə bir növ biz A-nın özündən birbaşa istifadə etməyərək A-nın qiymətini dəyişə bilirik pointer vasitəsilə. Bu oldu 10. Yəni yaddaş yenə də eyni qalır. Yəni eyni yerdəki, eyni yaddaşdakı
dəyişənin qiyməti dəyişdi. Yəni bir də var biz burada A-ya 20 deyərdik, yenə də dəyişəcəkdi. Və bundan sonra mən ulduz B deyib çağırsam, yeni qiymət 20 kimi olacaq. Və pointerlər bundan başqa bir də dynamic memory allocation da üstündə istifadə olunur. Bu nə deməkdir? Dynamic memory allocation ümumiyyətlə hipdə baş verən bir yaradılmadır. Hipdə biz dəyişəni ümumiyyətlə necə yarada bilərik? Əslində biz array-ləri gördük. Array-lərin yaradılması əslində C++-da, indi C-də başqa cür, C++-da başqa cürdür, indi onu görəcəyik. Yaradılması, elan edilməsi hipdə yerinə yetirilir. Nə mənada? Baxın, məsələn, belə bir şey deyək, indi C++-da belədir. Əgər biz bu bir belə bir sintaksdan istifadə ediriksə, məsələn, int A bərabərdir, yəni burada da bir dənə belə, 3, tutaq ki, bərabərdir, belə bir şey. Bu, normal activation recordda yaradılan bir şeydir. Yəni, main-in activation recordunun içərisində bir array yaradılır və salam. Yəni, bu, budur. Amma biz, məsələn, belə bir şey yox. Tutaq ki, belə bir elan edəcək, yəni C++-da bu belədir, int A, tutaq ki, 3, bərabərdir, new, int desək, bu halda, deməli, amma yox, biz belə bir şey desək, tutaq ki, bir pointer yaradırıq, int tipində bir pointer yaradırıq. Nəzərə alsaq ki, bu int tipindədir, biz int tipində bir array edə bilərik. Yəni, bir növ pointerlər belə baxsaq, array-in də yerini saxlaya bilər. Nəyə görə, indi bunu görəcəyik. P-yə biz mənimsədirik, bu C++ dilində olan bir sintaksdir, new. Bu new əslində hipdə get yarat deməkdir əslində bir növ. New int, tutaq ki, 5. Bu nə inir? Bu P-ni burada yaratmışdı, main-in içərisində. Bir dənə P yaratmışdı. Belə deyək. Bu P qutusuna yaratdı, int 2 bytda yer verdi buna. Və buna biz nə inədik? Buna biz sonra növbəti əmrlə dedik ki, get hipdə bir dənə 5 ölçülü bir dənə array yarat. Burada 5 ölçülü bir dənə array yarat. Və dedik ki, bunu mənimsət P-yə. Bu nə deməkdir? Əslində, biz bunu yadda salmaq lazımdır ki, array-lərə pointerlə əl çatanda array onun birinci elementinə əl çatır. Yəni, birinci elementinin yaddaşını yadda saxlayır. Yəni, array-lər əslində belədir ki, məsələn, bu birinci qutu 200-cü yerdə tutaq ki, ikinci qutu 201-dir, üçüncü 202-dir, bu şəkildə nömrələnir. Yəni, RAM-dan müxtəlif yerlərə tuturlar, amma sıralı şəkildə. Və pointer-də o mənimsədəndə gedib bunun ən birincisinin yerini saxlayır. İndi deyəcək ki, bəs ofislər necə götürür? Ofislər sadə riyazi hesablamalarına, yəni yaddaşın üstündə bir gələ-gələ gedir və yoxdur baş görməyəcəyinə hesablayaraq növbəti elementləri də götürə bilir. Bu C++-ın yanaşma. Yəni, burada da dynamic memory allocation burada harda gördük? Yəni, hipdə biz new əmri vasitəsilə yeni bir dəyişən yaratdıq və hipə əl çatanlıq oldu burada. Yəni, pointer vasitəsilə biz hipdəki məlumatı götürə bildik. Və C-dəki sintaksisi də baxsaq, C-də də əslində buna oxşar bir sintaksis var, indi onu da görək. Yenə int P yaradırıq, yəni pointer ikisində də var, fərqi yoxdur. Və C-də sintaksisdə, məsələn, mən 5 ölçülü bir array yaratmaq istəyirəmsə, belə bir şey deyirəm, malloc funksiyası var, malloc, bu da stdlib kitabxanasındandır, stdlib.h kitabxanası, yəni bunu export eləmək, import eləmək lazımdır daha doğrusu. Bu bizdən bir ölçü istəyir. Bu ölçü necə verə bilərik? Mən deyirəm ki, məsələn, int array istəyirəm və 500 dənə element saxlasınız. Bu necə deyəcəm? Deyəcəm, 5-i vur, sizeof adlı funksiya var, yəni bu sizeof dəyişən tipinin ölçüsünü saxlayırız. Sizeof int. Tutaq ki, int 2 bitdirsə, 2 bytdirsə, 5 vur 2, 10 bytlıq bir yer yaddaş verəcək bizə və bu yaddaş bizə geri qayıdacaq pointer kimi. Amma malloc bizə void bir pointer qaytarır, yəni boş bir pointer qaytarır və bunu mən intə kəst eləmək istəyirəm, intə mənimsə etmək istəyirəm, isə gərək bunu kəst edeyim, kəst belə bir şey olur. Int ulduz, yəni int tipində pointerı çevir bunu. Bu da dynamic memory allocation-a, yəni bayaqçı sintaksisi alternativdir, C dilində olan alternativdir. Yenə də eyni proses yerinə yetirəcək. Yəni pointerin bu kimi xasiyyəsi də vardır. İzlədiyiniz üçün təşəkkürlər və növbəti dərslərdə görüşmək ümidi ilə əlinizə uğurlar.